Bahçe bize sevgili yar gelmiş idi. Üzü aydan da güzel, nazlı nigar gelmiş idi. Tər axıb gül yanağından buru dötmüşdü ayı. Onu düşmən mi qovu, könlü qıbar gelmiş idi. Ona mən göz yetirib xəlvəti baxdım, baxdım. Ofçunun ovlağına körpə şikar gelmiş idi. Uyuyub hər ikimiz rahat olub bir yatdıq, bəxtimin bağçasına güllü bahar gəlmiş idi. Ağlayıb getdi o yar, göz yaşı yandırdı mən. Odlara yandı dilim, sanki şərar gəlmiş idi. Ey Nizami, dedi birdən ayılıb gördüm yox, demə röyada bizə çeşmi xumar gəlmiş idi.